Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı Qazaxstana sülh məramlı qüvvələr göndərəcək. Bu barədə hazırda təşkilata sədrlik edən Ermənistanın baş naziri Nikol Paşinyan məlumat verib. O bildirib ki, Qazaxstan prezidenti Kasım Comar Tokayevin müraciəti ilə əlaqədar, eyni zamanda Qazaxstan Respublikasının milli təhlükəsizliyinə və suverenliyinə, o cümlədən kənar müdaxilə nəticəsində yaranmış təhlükəni nəzərə alaraq Kollektiv təhlükəsizlik şurası müvafiq müqavilənin 4-cü maddəsinə uyğun şəkildə bu ölkədə vəziyyəti sabitləşdirmək və normallaşdırmaq üçün kollektiv sülh məramlı qüvvələrin məhdud müddətə Qazaxstan Respublikasına göndərilməsi barədə qərar qəbul olunub. Qeyd edək ki, Qazaxstan Daxili İşlər Nazirliyinin məlumatına görə, bu ölkənin bölgələrində baş vermiş ixtişnaqlar nəticəsində 8 polis əməkdaşı və Milli Qvardiyanın 2 əsgəri həlak olub. 317 nəfər isə yaralanıb.